Siz qeyd elədiniz, təbii ki, burada Birləşmiş Ştatlar Britaniya xətti bir əsas məqsəd Cənubi Qafqaza Cənubi Qafqazı Rusiyanın nəzarətindən çıxarmaq. İndi Luis Bonan səfəri önəmli bir tarixdə reallaşacaq. O baxımdan ki, düzdür, dəqiq bir gün seçilməyib Brüssel görüşünə dair, amma bu Brüssel görüşündən əvvəl gəlir. Və vurğulanır ki, Münhendə keçirilən Anthony Blinkenin vasitəçiliyi ilə keçirilən görüşdə əldə edilən nəticələrin proqresi üçün Azərbaycana gəlir və həmin məsələlərdə də təbii ki, sərhəd buraxılış məntəqəsi var idi. Eyni zamanda dediyimiz kimi sülh müqaviləsi istiqamətində var idi. Yəni, əgər bugün Azərbaycanı da yeri gələrsə razı salmaq üçün müqavilə imzalanmasın, təzyiq nəzərdə tutmuram. Sadəcə olaraq, Azərbaycanın da maraqlarından çıxış etmək üçün yanaşarsa Vaşinqton, hansı təkliflərini gəlmiş olacaq? Məsələn, sərhəd buraxılış məntəqəsinin yaradılması üçün ən azından Ermənistan tərəfinə müəyyən bir təzyiq edə bilərmi? Düzdür, buna Moskva tərəfindən bir işıq görmədi, amma... Vaşinqtonun burada Moskva ilə fərqi az əvvəl mən toxundum. Yəni, əsas burada məqsəd Moskva çalışır ki, problem olaraq qalsın burada. Yəni, sülh danışıqları, ümumiyyətlə Qarabağın o ermənilərin hüquqları məsələsi kənarda qalsın. Bu, gələcəyə dair müzakirə olursun. Əslində, bu və ya digər şəkildə Qərbin də üst-üstə düşür Rusiya ilə maraqları burada. O Qarabağ məsələsini ayrılıqda. Amma Azərbaycan prezidenti Münhendə bu məsələdə Cənubi Qafqazda, ümumiyyətlə Ermənistan-Azərbaycan danışığı ikili istiqamətdə yanaşmanın o vacibliyini vurğular. Bir, Ermənistan-Azərbaycan danışıq, sülh danışıqlar. İkincisi, Qarabağın daxilində Azərbaycan hakimiyyətindən o reinteqrasiya prosesinin fərdi şəkildə Azərbaycan hakimiyyəti özü öz hüquqları çərçivəsində bunu həyata keçirir. Yəni, bunun Ermənistan-Azərbaycan danışıqlarına heç bir adiyyəti yoxdur. Çünki bu, biz Azərbaycan dəfələrlə açıqlayır ki, rəsmi şəkildə. Bunlar bizim daxili məsələlərimizdir. Əgər doğrudan da Qərb, siz vurguladığınız kimi Qərb, Azərbaycanın o haqlı səsinə, beynəlxalq hüquq çərçivəsində bu məsələni Azərbaycan təqdim etdiyi beynəlxalq hüquq çərçivəsində kənarda deyil. Dəstəkləyəcəklərsə, müəyyən progresiv addımlar ola bilər. Yox, əgər Qərb yenə də, istər Vaşinqton və yaxud da elə Moskva olsun, əgər doğrudan da ikili şəkildə, yəni burada paralel şəkildə, koordinat şəkildə, yox, bunu ayrılıqda sonraya müzakirə edək. Gələcək nəsilləri ötürək. Bu, yenə də məsələ bitməyəcək və yenə yarımçıq qalacaq və burada hansısa bir konsensus əldə edilməyəcək. Bu konsensusun əldə edilməsi üçün bu ərazi bütövlüyü məsələsi önə çəkilməlidir. Əgər bu ərazi bütövlüyü məsələsi və suveren sərhədlər olmasa, bununla açıq şəkildə. İndi biz az əvvəl Almaniyanın kanslerini buna toxunduq, amma unutduqları bir şey var ki, Avropanın özündə nə qədər elə o separat boşluqlar var ki, ocaqlar var ki. Burada biz diqqətli olmaq lazımdır ki, bu bir daha başqa... Prezident ola bilər. Prezident ola bilər, əlbəttə. İndi bunun Kosova prezidenti idi, amma Kosova həqiqətən də uğurlu model kimi çıxış etmədi. Nə qədər onu tanısalardı, amma ondan sonra artıq proses o qədər sürətləndi və nəzarətdən çıxa biləcəkdir. İndi bunun İspanya, İtaliya və yaxud digər ölkə, Almaniyanın özündə belə o separat bölgələr, Bavariyanın özünü belə deyirlər ki, Bavariya Respublikası adlandırır. Ona görə də bu həssas məsələlərdə, bu çox həssas məsələlərdir. Biraz diqqətli olmaq lazımdır. Ona görə, yenə deyim, doğrudan da Qərb fərqi yoxdur, Rusiya. Bu hansısa bir formatda, Brüsseldə əldə olunacaq razılıqlar beynəlxalq hüquq çərçivəsində həll olunacaqsa, bu müəyyən dərəcədə irəli atılmış addımlar olacaq. Yox, yenidən bunlar hansısa məsələlərdə qarşılıq sağlayacaqlarsa, bu hətta eskalasiya da gətirib çıxarda bilər. Bu eskalasiya üçün şərait yaranır artıq. Çünki Paşinyan da vurğuladığı kimi, o deyir, indi onu rəsmi Bakının üzərinə atmaq istəyir ki, gör Bakı hazır. Amma əslində elə deyil. O sentyabr təxribatlarından bir daha sonra gördü ki, biz təxribatları hər an Ermənistandan gözləyə bilərik.